Salam dostlar, bugün sizlerle görüşeceğim kitap Yusuf Vəzirşəmən Zəmiliyə aiddir. Xatirə Ədəbiyyatı seriyasından çap olunan bu kitabda Çəmən Zəmilinin iki əsər yer alır. Bunlar Bir Cavanın Dəftəri və Uşaqlığımın 20 ili əsərləridir. Bunlara keçməzdən öncə Çəmən Zəmil haqqında qısa məlumat verim. Yazıcı 1887-ci ildə Şuşadan anadolmuşdur. O, Azərbaycan ədəbiyyatı və ictimai siyasi həyatında çox mühüm yer tutan şəxslərdəndir. Belə ki, Çəmən Zəmilli Azərbaycan Cumhuriyyəti dönəmində, yəni 1918-1920-ci illərdə mövcud olmuş Cumhuriyyət dönəmində ilk öncəliklə Cumhuriyyətin Ukraynadakı diplomatik nümayəndəsi, daha sonra isə Türkiyədəki səfir olmuşdur. Çəmən Zəmilinin uşaqlıq illəri haqqında adlarını çəkdiyimiz əsərlərdə ətraflı məlumat var. Onun yaşadığı, böyüdüyü, şərait, təhsili və s. İctimai-siyasi fəaliyyəti yazdığı əsərlərə görə Çəmən Zəmilinin haqqında 1938-ci ildə həbs qərarı verilir. Məlum 37-ci depressiyaları ilə bağlı. Və o 40-cı ildə həbs olunur. 43-cü ildə isə sürgündə vəfat edir. İndi isə kitabdan bəzi hissələri sizlərlə bölüşüm. Çəmən Zəmilinin müraciətindən birisi oxuyacağım qısa. Ey Nəcib Türk milləti, ayıl, bir rəşadətli balalarını yad et, şan və şövkət ilə ömür sürülməlidir. Köhnə Rus məmurlarının çəkməsi altında tapdalandığın kifayət edər. Haqqımız tələb olunmalı, verilməsələr zor alınmalıdır. Hansı millət yaşamaq istərsə, öz dərdini söyləməlidir, səsini çıxarmalıdır. Səsini çıxarmağı bilməyən və bağırmağı bacarmayan bir millət həmişə əzilər. İndi bu Bir Cavanın Dəftəri əsərindən bir hissəni oxuyum. Burada bu əsərin üstün cəhətlərindən birisi odur ki, əsərdə Çəmən Zəmilli Şuşada erməni və müsəlman məhəllələrini bir növ müqayisə eləyir. Məhəllələrimiz tamamilə xərabədir. Erməni sərhəddindən aşağı lağımların üstü örtülmədiyi üçün iydən nəfəs çatlayır. Küçələrdə işıq yox, gecələr hələ öz fənəri ilə çıxır. Adamlar da ki, qurda dönüb bir-birini yeyir. Adam öldürmək adi bir şəkil almışdır. Tam bir cəhalət. Mədəni səviyyəmizi ölçmək üçün bunu bilməlidir. Real məktəbdə oxuyan 300-400 tələbədən yalnız 15-i müsəlmandır. Bunlar da bəy balalarıdır. 4-cü sinifdən yuxarı getməzlər. Yəni, qısa bir hissə ilə dövrdəki müsəlman əhalisinin geri qalmışlığını, bunun əvəzində isə ermənilərin məhəlləsinin inkişaf etdiyini göstərir. Daha sonra hal-hazırda günümüzdə də olan və Çəmən Zəmilinin də günündə rastlaşdığı insanlarda olan batil inanclar haqqında da qısa bir listəni oxuyacağam. Deməli, Çəmən Zəmili səfər üçün hazırlaşır, hər şey hazır olur, plan qurulur və fayton gəlir Çəmən Zəmilini aparmağa. Sabah ertə hambal gəldi, şeylərimi götürdü ki, karvansaraya aparıb faytona qoysun. Tək səbir gəldi, yəni asqırma oldu, asqırdı. Şeyləri alıb hambalı yola saldılar ki, tək səbirdən sonra səfərə çıxmaq olmaz. Səbrin səfərə dəxli olmadığını anlatmağa qalxmışdımsa da bir nəticə vermədi. Atam-anam çəkilib işlərinə getdilər. Mən də bu avamların dərdini qəlbimə doldurub odlandım. Və orada görürük ki, Çəmən Zəmilli çox eyni yerdə olduğuna görə uşaqlıq həyatı çox sıxıcı keçir. Və onu bu cümlə ilə ifadə edir. Çünki şəhərimiz məni o qədər təngi gətirmişdi ki, oradan çıxıb cəhənnəmə də getməyəmə razı idim. Və Çəmən Zəmilli məktəbin, elmin, təhsilin önəmini çox gözəl vurğuluyor. Məktəb lazımdır. Məktəb olmasa fikirlər pasdan xilas olmaz. Bu nəsil gərək öz başına qoyulsun. Gələn nəslə tərbiyə və təlim verilməlidir. O böyüdükcə köhnə nəsil ölüb gələcək və özü ilə də eyiblərini aparacaq. Ona görə bu nəsli tərpədib acıblandırmamalı. Köhnələrin təzələnməsi faydasız olur.
quru ağacı düzeltməyin çarəsi ağacı sındırmaqdadır. Yaxşısı budur ki, yaş çubuqlardan başlayaq. Çubuqlar da balalardır. Bunlara tərbiyə verməli ki, düz bitsinlər. Yaşasın çocuklar. Daha sonra əsərdə həm də çəmən zəminli müsəlmanların siyasətə biganə qalması, öz talihlərində maraqlanmasını vurguluyor. Müsəlmanlar siyasi işlərdən çox qorxurlar. Kişilərin övladlarına əvvəlincə nəsihəti budur. Başını aşağı sal, öz işində ol. Padişahla padişahlıq eləmək olmaz. Sonra o hətta bir cavanın dəftərində öz sevgi macerasından da qısa bəhs edir və orada bir qıza vurulmasından, Asiya adlı qıza vurulmasından danışır. Eyni zamanda da Maria adlı bir nəfər qız da çəmən zəmindən xoşu gəlir. Amma çəmən zəmini buna bir yana yanaşır və fikrini belə bildirir. Məncə arvad o qədər qürurlu olmalı ki, həmişə kişi onun dalınca sürünməlidir. Və əsəri belə tamamlayır. Mənə bilgi və yenə bilgi lazımdır. Məlumat toplamalıdır. Çoxlu kitablar qiraət etməlidir. Ya bilgi, ya ölüm. Digər əsər isə həyatımın 20 ilidir. Buradan da bir neçə hissəni oxuyum. Sonra tamamlayaq. Burada çəmən zəminli öz təxəllüsün, yəni bu çəmən zəminli təxəllüsün nədən götürdüyünü izah edir. Deməli, Cənubi Azərbaycandan bir ailə köçür və bunlarla eyni yerdə qalırlar. Yəni, Cənubi Azərbaycanın çəmən zəminli kəndindən və sonralar çəmən zəminli təxəllüsü qəbul etməm də bu ailəyə bəslədiyim məhəbbətdən irəli gəlirdi. Burada ən bəyəndiyim hissələrdən birisi də budur. Məktəblərin vəziyyəti ilə bağlı. Sonralar eşitdiyimə görə bir dəfə inspektor gəlib məktəbi yoxlayır. Hər yerdə intizamsızlıq görür. Toz torpaq, çirk gözünə çarpır. Məmnun olmayaraq məktəbdən çıxarkən bir iç sıçrayıb ona hürməyə başlayır. Müdirimiz inspektora xoş gəlmək üçün yerdən bir daş götürüb it atmaq istəyir. İnspektor onun qolundan yapışıb, onu vurma. Bu məktəbdə yalnız o vəzifəsinə sadiqdir, deyir. Daha bir məsələ isə insanımızın işlərimizə tərs olması üçün qısa bir misal çəkir çəmən zəminli. Çox maraqlı bir qeyddir. Bizdə hər şey baş ayaqdır. Papaq. Pa farsça ayaq deməkdir. Papaq ayaqqabı deməkdir. Başmaq başqabı deməkdir. Bir xalq ki, ayaqqabını başına, başqabını da ayağına giyir. Onun işi həmişə baş ayaq olar. Qadınların vəziyyətinə də işıq aydınlıq gətirir. Qadın tərbiyə və təhsildən məhrum, qadını görmədiyi adama ərə verirlər. Qadını götürüb qaçırlar. Qadına qarşı nə zorbalıqlar yapılmışdı. Qızın oldu, qara donunu giy. Məsəli səbəbsiz olaraq meydana çıxmamışdı. Qızı olan ailənin min bir əndişəsi vardı. Sonra burada gülməli məsələlər də təbii ki, bəhs edir. Öz babasından danışır. Deməli, babası hədsiz dərəcədə tənbəl olub. Hətta deyir, tənbəlli o səviyyədə idi ki, deyir. Bizə gəldikdə darvazanın arası açıq olmasaydı, itələməyə ərinərək geri qayıdardı. Sonra çəmən zəmininin bürokratiyanı çox qısa bir cümləli izah etməsi maraqlıdır. Deməli, Əbdürrəhim bəy adlı bir nəfər müraciət edir iş üçün və nəhayət qəbula düşür. Zati dövlətləri deyir, axı sən qocasan, qulluq nəyinə lazımdır, Əbdürrəhim bəy? Zati dövlətləri, mən qulluq üçün ərizə verəndə cavan idim. Yəni, gec, qəbula gec düşdüyünü vurguluyor. Eyni zamanda siyasi məsələlərə toxunur. Məlum olduğu kimi 20-ci əsrin əvvəllərində 1904-1905-ci illərdə Rusiya-Japon müharibəsi olur və həmin müharibədə Yaponiya qalib gəlir. Rusiya-Japon müharibəsi başlandı. O zamana qədər tanınmayan kiçicik Yaponiyanın böyük Rusiyaya qələbə çalması xalqa böyük təsir bağışlayırdı. Yaponiyanın qələbəsi fənnin və texnikanın əhəmiyyətini göstərirdi. Bu qədər dostlar, özünüz ətraflı oxuyub kitaba tanış olarsınız. Eyni zamanda Yusif Vəzir Çəmənzəminli ilə yanaşı digər
Azərbaycan klasiklərindən də bir çoxunun xatirə ədəbiyyatında kitabları nəşr olunmuşdur. O, oxuyub faydalanmağınız məsləhətdir. Bugünlük bu qədər. Hələlik növbəti kitabda görüşənə dək. Sağ olun.